Azərbaycan Respublikasının konstitusiyasının bir neçə mərhələdə dəyişdirilməsi, referendum vasitəsilə ona əlavə və dəyişikliklər edilməsi partiyamız və şəxsim tərəfindən tənqid olunub və məsələlərə münasibətdə mövqeyimiz çox açıq şəkildə olub ki, bu şəkildə konstitusiyanın formalaşması gələcəkdə Azərbaycanda idarə etmədə şəffaflıq və idarə etmədə demokratik dəyərlərin hamısını şübhə altına alan addımlarla səciyyələnəcək. 19-cu maddəyə görə vitse prezident təyin etmək prezidentin səlahiyyətindədir. Bir daha qeyd edirəm ki, prezidentin təyin etdiyi hər hansı bir vitse prezidenti, hər hansı bir nazirə, hətta hər hansı bir icra başçısını müxalifətin ictimai qınaq, təsirlər və s. ilə qarşısını almaq və yaxud da ona qarşı çıxmaq imkanları yoxdur. Biz 109-cu maddə ilə prezidentə verilən səlahiyyətlərin dəyişdirilməsini referendumda istəmişik, istəyirik və bundan sonra da istəyəcəyik və bayaq da qeyd etdiyim ki, əlimizə ilk fürsət düşəndə dəyişdirəcəyik. Amma mənə konkret sual verilib ki, birinci vitse prezidentlə Mehriban xanım Əliyevanın təyin olunmasını necə baxırsınız? Mən də ağlım başımda olan adamam. Bilirəm ki, ora nə bizdən təyin edən deyirlər, nə bir başqasından təyin edən deyirlər. O, hakimiyyətin içərisindən təyin olunacaq adamlardır və konkret də 5-3 adam var kimlər təyin oluna bilər. Mən demişəm, o təyin edəcəyi adamlardansa Mehriban xanım Əliyeva onlardan da qat-qat yaxşı uğurlu qadır. Əgər administrasiyanın rəhbəri, əgər baş nazir, əgər nazirlər, baş nazirin müavinləri həmin adamlardırsa, nədən şansları olmasın ki, birinci vitse prezidentdə olsun? Biz bütövlükdə Azərbaycan konstitusiyasının fəlsəfəsini qəbul etmirik. İki dəfədən artıq prezident seçilməyi qəbul etmirik. Prezidentin 7 il müddətə seçilməsini qəbul etmirik. Biz 35 yaş senzinin 18 yaşa endirilməsini qəbul etmirik. Biz parlament yaşının 18-ə endirilməsini qəbul etmirik. Mən statuslarımın birində yazmışdım. Azərbaycan Respublikasının Milli Məclisi məhz sentyabr referendumundan sonra parlamentdə bir qanun müzakirə edirdi. Orada sürücülük limiti ilə bağlı yaş tətbiq edirdi. Yazmışdı ki, 22 yaşdan aşağı tramvay sürmək istəyənlərə vəsiqə verilə bilməz. Avtobus sürmək istəyənlərə vəsiqə verə bilməz. Mən onda bir status yazdım sosial şəbəkəyə. Acaba bu Azərbaycan tramvaycan, bu trolleybuscan, bu avtobuscan yoxdurmu? 22 yaşında adama icazə verirsən 22 yaşına qədər avtobus sürməyə. Amma 18 yaşında deyirsən Azərbaycanın başına keç də Azərbaycan idarə et. Bu balağazadənin təkcə vəzifəsi hakimiyyətə gəlmək, hakimiyyət dəyişmək deyil, həm də seçicinin vəziyyətini yaxşılaşdırmasıdır. Ən optimal variantla biz bütün nöqtələrdə düşünməliyik ki, vətəndaş seçici nə uda bilər? Mən sülalə hakimiyyətinin birbaşa əleyhinəyəm. Mən hakimiyyətin bu şəkildə idarə olunmasının əleyhinəyəm. Əlimə imkan düşdükcə birinci növbədə konstitusiyanı dəyişəcəm. Lakin mövcud şərtlər nə bizi konstitusiyanı dəyişməyə, nə hakimiyyəti dəyişməyə, nə də yeni hakimiyyət formalaşdırmağa imkan vermir. İmkan verməyəcəyi təqdirdə mən çalışıram ki, maksimum dərəcədə ölkə vətəndaş üçün, ölkə seçicisi üçün ən azı kiçicik bir addımda nəsə müsbət bir şey olsun. Canım gözüm, Cumhuriyyət ənənələri 2003-cü ildən çoxdan sıradan çıxıb. 2003-cü ildə bu proseslər baş verib hamısı və gəlib bugünə çıxıb. Nə cumhuriyyətçilikdən? Bugün o cumhuriyyəti müdafiə etmək istəyənlər özlərinə bir sual versin, 2003-cü ildə kimin yanındaydılar? Biz iki şeyi qarışdırırıq fəlsəfə olaraq. Bir şey reallıqdır. Azərbaycanda budur. Reallığı qoymuşuq kənara, hüquq bunu deyir. Hüquq bilirsiniz nə qədər şeylər deyir 2003-cü ildən bu yana. O qədər şeylər deyir. Amma onun heç bir Azərbaycanda olmur ki. Nəticəni kənara qoyub da, baş verən reallıqları, ortada olan reallıqları kənara qoyub da, nağıllardan danışmaq, yox, biz bunu edəcəyik, biz tanımırıq. Tanımırsan, qaça-qaça 2018-də ya 2020-də parlament seçkiləri olsa, həmin prezidentin imzaladığı sərəncamla seçkilərə gedəcəksən, xeyir ola. Polisin qabağında duran kimi qanunlardan danışırıq, sonra deyirik, biz tanımırıq. Qüvvəyə minmiş konstitusiya var, mən nə etməliyəm? Mənim gücüm çatmadı konstitusiyanı durdurmağa. Biz o yerdən yanaşıb da proses aparmağa əvəzində demokratiyanı hadisə hesab edirik. Elə bilir ki, bir seçki olacaq, hər şey düzələcək Azərbaycanda, vallah düzəlməyəcək. 1992-ci ildə mərhum Elçi bəy demokratik seçilməmişdi. Nə oldu, bir ildən sonra yıxıldı, bəs o demokratiya istəyən, demokratik hakimiyyətin, demokratik seçkinin nəticəsində formalaşan hakimiyyət niyə qala bilmədi? Demək, demokratiya seçki deyil. Seçki demokratiyada bir prosedurdur. Demokratiya təfəkkürdür, düşüncədir, yaşam tərzidir, vərdişdir. Bunlar yoxdur bugün. Futbol tamaşaçısı kimi ən yaxşı mövqeyimizi ifadə edəndə sağ ol, yaxşı danışdı, əla danışdı, televizor söndürüb çıxıb gedir, daha yanımızda da deyil. Sadəcə deyir, əla danışdı. Sanki
bir gözəl gol vurmuş kimi, sanki gözəl bir futbol oynayırmış kimi. Bizim günahımızdır, o xalqın günahı deyil. İnanmamaq xalqın haqqı, inandırmaq bizim vəzifəmizdir. Biz onu bacarmırıq hələ. Cəmiyyət qorxudulub, cəmiyyət küncə sığışdırılıb. Kim siyasətlə məşğul olursa, cəmiyyətdə ona hətta biraz daha normal yanaşırlar. Niyə başı salıb aşağı öz çürəyindən məşğul olmursan, niyə belə eləyirsən? Bu iqtidar nə demokratik seçki keçirtməyəcək, nə qanunlarla, nə filanlarla, nə filanlarla etməyəcək. Hakimiyyətdən islahat tələb edilmək niyyətim yoxdur. Mən hakimiyyətin dəyişməsini istəyirəm. Başqa bir şey istəyir. Bir mənalı olaraq hakimiyyətin yerinə də özüm gəlmək istəyirəm. Və bu çox netdir, açıqdır. Yap, nümayəndəsi Aydın Mirzazadə demişdi ki, müxalifət təklif versin. Mən nəyəm? Mən ekspert adam, təklif hazırlayım, verim sənin. Həm icra eləyə bilmə, həm də mən təklif verim, onu da icra eləmə. Mən vəzifəm bu deyil. Mən vəzifəm seçiciyə məlumat verməkdir, çatdırmaqdır ki, bu iqtidarla bundan sonra neçə il qalsanız da probleminiz həll olunmayacaq. Bunu da deyirəm. Mən prezident olmaya bilərəm, mən millətvəkili olmaya bilərəm, mən partiya sədri olmaya bilərəm. Amma Azərbaycan vətəndaşının yaxşı yaşamaq haqqıdır. Hakimiyyətdə kim olacaqsa, o yaxşı yaşamaq namına mənim yardım etmək borcumdur. Heç bir diktatura elan olunmur. Heç bir, bütün diktaturalar səndən məndən asılı olmayaraq bir də görürük ki, həyatımızın içindədir və biz diktatura rejimi şəraitində yaşayırıq. Biz niyə varıq, niyə deyirik, nədən ötürü deyirik? Hələlik bütün gücümüzlə çalışırıq ki, Azərbaycan ənənəvi diktatura rejimlərində olan, avtoritar rejimlərdə olan xüsusiyyətə düşməsin. Gəlin etiraf edək ki, əgər bugün burada Kanal 13-də mən danışıramsa, siz də mənə istədiyiniz sualı verə bilirsinizsə, biz hələ Orta Asiya deyilik, biz hələ Şimali Koreya deyilik. Biz istəyirik ki, Avropa olaq, Hollandiya olaq, Avstriya olaq, Norveç olaq, Almaniya olaq, Fransa olaq. Aradayıq, hələ Gürcistan da deyilik, amma Belarusiyada deyilik. Arzu edək ki, heç olmasa dinamik bir hakimiyyət yaransın, problemlərə reaksiya verən bir hakimiyyət yaransın və Avropada dünyanın aparıcı dövlətlərinə münasibətdə dəyərlərə üstünlük verən bir Azərbaycan olsun. Olacaqmı? Eyvallah, dəstəkləyəcəyik. Çünki bizim zaten özümüzün də istədiyimiz odur. İnsan haqları qorunsun, məhkəmələr azad olunsun, polis öz başınalığı yığışdırılsın, korrupsiya rüşvət xorluq yığışdırılsın, insanları ağılına və başına görə vəzifəyə təyin etsinlər, oliqarxiya ilə məmur sistemi bir-birindən ayrılsın, inkişaf üçün yeni stimullar verilsin. Bunları istəyirik və hakimiyyətdən də zaman-zaman tələb edirik. Cəmiyyət pasiv deyil, cəmiyyət heç tutulmuyum, onu etməyim də, bunu etməyim də demir. Mən dəfələrlə qeyd etmişəm. Qəhrəman cəmiyyət, pasiv cəmiyyət, ölü cəmiyyət, fədakar cəmiyyət, satqın cəmiyyət. Belə anlayışlar yoxdur. Cəmiyyəti bu hala salan onun təşkilatlanmasını təşkil edə bilən qurumlardır. Deməli, həm də sizsiz. Yəni, bizlərik. Cəmiyyətin bu gündə olmasının səbəbi biz deyik. Təşkilatlanmanın düzgün yolunu tapa bilmirik. Bugünlərdə bir yerdə söhbətim olanda növbəti prezident seçkilərində müxalifətin vahid namizədi dedim, burada saxlayın. Müxalifətin prezidentliyə namizədi anlayışını qoyaq qırağa. Biz türmədən adamımızı çıxarda bilmirik, biz mandat ala bilmirik, biz hüquqlarımızı qoruya bilmirik prezidentliyə. Müxalifət vəzifəsini icra edə bilmir.